ADA Universitetində karyera həftəsinə yekun vurulub. Sərgidə 80-dən çox hökumət, qeyri-hökumət təşkilatları və şirkətlərin 200 nümayəndəsi iştirak edib. Karyera həftəsinin məqsədi tələbələrə əmək bazarı ilə tanış etmək və eyni zamanda onları gələcək peşə fəaliyyətinə hazırlamaqdır. ADA-nın nəzdindəki karyera hazırlıq mərkəzinin də məqsədi elə budur. Biz artıq bir neçə ildir ki, tələbələrimizə belə bir xidmət göstəririk ki, onların karyera hazırlığı üçün müəyyən bir tövsiyələr veririk, müəyyən bir hazırlıqlar keçiririk və karyera sərginin keçirilməsinin də məqsədi ondan ibarətdir ki, biz istəyirik ki, onlar birbaşa şirkətlərlə təmasda olsunlar, iş bazarı haqqında məlumatlar alsınlar və həmçində öz istiqamətlərini artıq seçmiş olsunlar. İştirakçılar müxtəlif şirkətlərin nümayəndələri ilə söhbətlər və məsləhətləşmələr aparıblar. Bundan əlavə tələbə gənclər Azərbaycanın ən iri özəl şirkətləri və dövlət qurumlarında vakansiyalar və işə götürmə prosedurları haqqında informasiya əldə etmək imkanı qazanıblar. Əmək yarmarkasına əsasən hazırda mövcud olan vakant yerlərə, vakansiyalar üzrə CV-lərimizi təqdim etdim. Şəxsən mənim üçün maraqlı sahələr marketinq və maliyyədir və ümid edirəm ki, bu sahələrdə təcrübə proqramları tapmağa nail olacam. Bugün əmək yarmarkasında əsasən iş təcrübələri haqqında məlumat topladım. Hansı ki, harada təcrübə proqramları keçə bilərəm. Eyni zamanda şirkətlərin insan resursları şöbəsi ilə də daha yaxın ünsiyyətdə olduğumuz üçün daha ətraflı məlumat almaq imkanı qazandıq burada. ADA Career Week-in ADA tələbələr üçün o kimi faydaları var ki, 80-dən çox şirkətlər buraya gəlir və öz imkanlarını bizə təqdim edir. Biz də öz CV-lərimizi onlara təqdim edərək öz iş karyeramızı tapmaq istəyirik. Mənim axtardığım fakültə ixtisaslar ondan ibarətdir ki, əsasən bank sistemidir. Çünki öz ixtisasım ona olduğu üçün belə işlərə müraciət eləmişdir. Karyera sərgisinə ADA Universitetinin rektoru Hafiz Paşayev də qatılıb. O, əlaçı tələbələri təbrik edib, onlara təhsildə və karyera yolunda uğurlar arzulayıb. ADA Universiteti Azərbaycanın gələcəyinə yönəlmiş kadrlar hazırlayır. Bu kadrların universitetin və ölkəmizin adını hər zaman uca tutacaqlarına əminəm. Bizim tələbələr digərlərinə nümunədir. Azərbaycan çox varlı və qüdrətli ölkədir. Bu ölkənin qüdrəti sizlərsiniz. ADA Universitetinin bu tədris ili üçün ayırdığı 3,5 milyon manat məbləğində təqaüd fondu hesabına bu ali məktəbdə yüksək akademik göstəricilərlə təhsil alan yerli və xarici gənclər, eləcə də sosial imtiyazları olan tələbələr təhsil haqqından azad olunublar. ADA Universitetinin məzunlarının məşğulluq səviyyəsi 80%-dir. Onların əksəriyyəti hələ təhsili bitirməmiş iş təklifi alırlar. Sərginin sonunda ADA-da pulsuz təhsil alacaq 107 əlaçı təqaüdçü tələbələrin təltif etmə mərasimi də keçirilib. Rəssabir qızı Oktay Atayev, Firuz Rəhimov, CBC.